Mən Kazımova Valide, Hafiz qızı, Laura Səlimovanın qızıyam, evladıyam. Anam çox əziyyətlər çəkibdir. Azərbaycan SSR Ali Sovetinin deputatı olub. Lenin ordenli, pambıq ustası. Anam 36 il briqadir işləyib. Seçki komissiyasının, dəfələrlə prezidentimizin seçki komissiyasının üzvü olub. İndi xahiş edirəm, devlətimizdən, İlham Əliyevdən çox minnətdarlığımı bildirirəm ki, şükür edirəm ki, bizim elə prezidentimiz var. Vitsa prezidentimiz İlham Mehriban xanım Əliyevamız var. Mənim anama köməkli eləsinlər. Aldığı pensiyadan bunun maddi cəhətini mən ödəyirəm. Mənəvi cəhətdən maddi cəhətini çatmır. Mənəvi cəhətini mən ödəyirəm. Anamdır. Baxıram. Ancaq anama xahiş edirəm. Ayağı amputasiya olub. Gözü görmür. Aldığı pensiya dərmanlarını görmür. Ona görə xahiş edirəm, mənim anama, məsəl üçün, pensiyasını yüksəlsin. Mənim anama nə olar ki, torpaq udubdur, kilolarla torpaq udubdur. Mənim anama prezident təqaüdü versin, İlham Əliyev, hörmətli prezidentimiz. Bu qədər, nə deyə bilərəm? Anama köməklik istəyirəm. Bir oğlu var. Hə, bir oğlu var. O da onkoloji xəstəlikdən 5 ildə əziyyət çəkir. Ona görə anamı öz himayəmdə saxlayıram. Əziyyət çəkirəm. Mən də pensiya almıram. Özüm veteran ailəsiyəm. Yoldaşım yoxdur. 14 ildir veteran yoldaşım rəhmətə gedib. Anama qulluq eləyən ancaq mən özüməm. Köməklik eləsinlər mənim anama. Xalqımdan deyir, köməklik istəyirəm. Heydər Əliyev deyir, Allah balasını saxlasın. O cürə prezidentimiz var bizim. İlham Əliyev kimi prezidentimiz var. Həmişə də onun seçicisi olmuş o. Deyir, yenə də xalq deyir, necə deyərlər, hamıya köməklik eləyən prezidentimiz qoy, mənim anama da köməklik eləsin. Mənim anam çox əziyyət çəkir, gecənin səhərə qədər yatmır, mən də onunla bərabər ayaq qalıram. Ayaqları əziyyət verir, yaradır ayaqları. Amputasiya olan ayağı amputasiya olub, o biri ayağı yaradır. Pis vəziyyətlərdir, gözü görmür heç yanı. Əlindən tutub gəzdirirəm. Medallar da ortada da. Azərbaycan SSR Ali Sovetinin deputatı 1969-cu ildə Heydər Əliyev özü deputat seçib 8-ci çağırışda. Lenin ordenlidir, pambıq ustasıdır. Dəfələrlə Moskvada olub, Türkmənistanda olub, kənd zəhmətkeşləri ilə orada görüşüb. Hamısı bütün medalları var. Özünüz bir ölçü biçində mənim anamın haqqında. Mən nə deyə bilərəm? Yenə də Allah-Təala hamımıza ömür versin. Mənim də anamım yaşamaq istəyir.